Kənan bəy, həm Çin, həm Avropa Birliyi, Qərb, Azərbaycan reallaşdıracağı bu iqtisadi zonalarda çox maraqlılar. Amma bir, onu da nəzərə alaq ki, Çinlə Qərb arasında bir ticari savaş gedir. Bu kontekstdən yanaşsaq, Azərbaycanın iqtisadi zonası nə dərəcdə rentabelli ola biləcək? Bu iki əslində bu iki tərəf arasında yaşanan bu zərurət, bu qarşı durma mən elə hesab edirəm ki, Azərbaycan üçün Azərbaycan iqtisadiyyatının və Azərbaycana yatırımların həcminin artmasına müsbət təsir göstərəcək. Çünki çox tez-tez hallar, belə hallar yaşanır ki, iki ölkə arasında müəyyən siyasi çətinliklər var, siyasi gərginliklər var və bu iki ölkə şirkətləri, iki ölkə istehsalçıları bir-biri ilə üçüncü ölkə vasitəsilə əməkdaşlıq edirlər. Şəxsən çalışdığım şirkət Çinlə Monqolistan arasında siyasi əlaqələr çox aşağı səviyyədədir. Biz şirkətimiz Monqolistan layihələrini adətən üçüncü şirkət tərəfindən, üçüncü şirkət vasitəsilə daxil oluruq. Və bu da bir misal olaraq göstərdim. Məsəl üçün, Avropa ilə əlaqələri aşağı səviyyədə olan bir çox Çin şirkətləri var. Hətta adlarını da çəkə bilərəm. Amma onlar Avropaya birbaşa daxil olmaqdan həmişə boyun qaçırırlar. Onlar Avropaya üçüncü ölkə vasitəsilə daxil olurlar. Məsəl üçün, bu ölkə rolunu son illər bizim icra etdiyimiz Çin-Belarus Sənaye Parkı vasitəsilədir. Yəni, orada öz istehsalatlarını qururlar. Artıq Belarus şirkəti adından istehsal edirlər malı və Çin bazarına daxil edirlər. Mən elə hesab edirəm ki, ələt azad iqtisadi zonasında bu formatı, bu işi reallaşdırmaq olar. Çünki bir çox həm Avropa şirkətlərinin Çinə daxil olmasında müəyyən əngəllər yaranıb son bu illərdə baş verən bu siyasi gərginlik vasitəsilə. O cümlədən Çin şirkətləri tərəfindən Avropaya daxil olmaqda son təqribən 4-5 ildə böyük çətinliklər var burada. Çünki Avropa öz yerli istehsalını, yerli deməli istehsal etdiyi məhsulun satışını gücləndirmək üçün Çindən gələn məhsullara müəyyən əngəllər yaradır. Xüsusilə də müəyyən yük daşıma Avropa şirkətləri var ki, yük daşıma qiymətlərini süni olaraq qaldırırlar ki, bu da bilavasitə Çin malının satıcılıq qüvvəsinə mənfi təsir göstərir.